Burada dirsək oynarında olifrenan bursit diagnozuyla pasiyentimiz gəlib və biz ultrasəs altında həmin bursaya, yəni kisəyə yığılmış mayeni çəkirik. Baxdığınız kimi burada ekranda biz oynaq boşluğuna girişimizi görürsünüz. Görürsünüz və punksiya etməyə başlayırıq. Gördüyünüz kimi həmin nahiyədə qanla doludur. Köməliyin proba zəhmət olmasa, indi buranı çəkirik. Həmin nahiyənin qanla dolduğunu görürük. Ekranda isə biz iğnəmizi görürük və bir saniyə ekrana da diqqət edin, ekrana da. Bu gematoma hal-hazırda. Bir dəkəni deyək.